Hoşçakalınız olsun, her vaxtınız xeyir olsun. Özünüzü təqdim edin. Kimsiz, nəsisiz, adınız, soyadınız, yaşınız, savadınız və bu hadisələrə sizin nə əlaqəniz var? Mən Rüstəmov Dilqəm, Loğmanoğlu, Tərtər rayonunun İrəvanlı kəndində yaşayıram. Deməli, bizim başımıza bu işlər, orta təhsilliyəm. Ali savadım yoxdur, orta təhsilliyəm. Müddətdən artıq həqiqə hərbi qulluqçu kimi işləmişəm. Deməli, 2014 iyulun 28-i ora getmişəm, kursuma. Sonra getmişəm ayın 30-u 19 estağfurullah 2014 getmişəm. Ayın biletdə var, bağışlayayım bir dənə. Sizin bu şəndə görünənlərin əksəriyyətində belə problem var. Yaddaş problemi var. Pis vəziyyətə düşmüş, yəni inanırsınız, adətən birdən adımızı, familiyamızı soruşanda hətta belə yadımızdan çıxır. Hərbi xidmət harda olmuşsunuz siz? Müddətdə hərbi qulluqçu, hərbi xidmətimi 181 saylı hərbi hissədə qulluq eləmişəm. Sən 181 saylı. 2008-də. 2008-də. Xidmətdən sonra nə oldu? Xidmətdən sonra qayıtdım, gəldim təzdəndən yenə elə kənd həyatı, rayonda işlədim. Yenə fəhləli izad belə işlərlə, usta yanında fəhlə, maşın malyarı var idi, onun yanında işləyirdim. Kraska uçenlik kimi öyrənirdim bu sənəti. Ondan sonra gəldim Bakıya, Bakıda bir xeyli işlədim o sənəti. Onu işləyə bilirdim, kraskada dura bilirdim. Sonra nəsə qərar verdim ki, hərbiyə getməliyəm. Evdə valideynlə məsləhətləşdim. Dedim, gedim hərbiyə. Necəcələrindən getdi hərbiyə. 2014 iyulda. Aha. 2014 iyulda deməli, 28.07.2014-cü ildə kursa qəbul olmuşam. Deməli, 12.09.2014-cü ildə 703 saylı hərbi hissənin kəşfiyyat bölüyünə təqdimatım verilir. Kəşfiyyatçı sanitar. Dilqəm bəy, belə danışaq. Bir adda ki, danışmaq qərarı vermişsinizsə, gəlin səmimi danışaq, açıq danışaq, sona qədər danışaq. Çünki sizin burada dediklərinizi nəzər alın ki, dövlət orqanları izləyirlər, qeydə alırlar və sabah bundan subut növkümü istifadə edəcəklər. Dediniz ki, hansısa kursa yazılmışdınız. Nə kursuydu o? Maxeli kursu. Maxeli kursu. Bilməyəm, siz baxmışsınız, baxmamışsınız. Bizim efirdə çıxış elədi Qəribov, Fərid, Mayor. Dedi ki, bu maxeli kursları ildə 3-4 dəfə keçirilirdi. 250 nəfər ən azı adam cəlb olunurdu ora və qiymət də 3000-4000 dollar arasıydı. Düzdür mü bu şeylər? 3-4 bin dollar diyor, yoksa manastır. Mən açığını desəm, pulsuz demişəm. Mən açığını desəm, Qurban bəy, yəni pulsuz, pul verməmişəm. Pul verənlər olub, olmayıb sizinlə bərabər? Xəbəriniz var mı? Elə bir şeylər var idi, bəli, amma şəxsən mən pul verməmişəm. Davam edin. İdman normativimlə bağlı. Deməli, biz orada 2 nəfər olmuşuq. Kursdan bizi gəlib seçib aparan bizim komandirimiz Allah verdiyi Velmar olubdu. Qədirov Eşatla məni, 2 nəfəri. Elmar Allah verdi. Bəli, idman normativi götürdü bizdən, kəşfiyyat böyük komandiri kimi. Gəldi o boyutu kursun içindən Qədirov Eşat, mən Rüstəmov Dilqəm. İkimizi seçdi, qatışdan, turnikdən, hər bir şeydən yoxladı. 2 nəfərin təyinatı demək getdi ora, kəşfiyyat bölüyü. Sonra nə oldu? Davam edin. Heç nə, elə orada işlədik, qəşək böyük komandir idi, yəni ondan heç kimin şikayəti, məsələn bir şey yox idi, narazılığımız yox idi. Bir böyük komandir kimi hamımız ondan razıyıq, yəni kimi də.
Sadəcə o aprel döyüşündən çıxandan sonra bizim cənab prezidentlə görüşümüz olanda o orada bizlə deməli bir yerdə sıraya düzüldük. O bizim komandir Elmar Allahverdiyev ki orada vurğuluyor. Baxmışam ona. O çağırırlar bizim yanımızda hətta sıraya düzülmüşdük. Elmar Allahverdiyev'i orada çağırdılar hətta adıyla. Elmar. Elə-belə Elmar bizim komandir də getdi. Amma nə danışacağını, nə danışmayacağını yani ona bizim bəli bu komandirimiz. Yani xəbərimiz yoxdur. Getdi ona nə deyirdi, nə deyilmədi, qayıtdı, gəldi. Ondan sonra da nə baş verəcəklərini bak belə bu hadisədən sonra Bayaqda sen başladı. oturmuşsan qəbli qəbli Elmar'ı görən kimi sifətin asıldı, ruhun geldi özüme, bu ne meselədir belə? O bizim ürəyimizdi, canımızdı. Allah razı, Allah Valla. razı. Buranın anlasın. Ben onu her vakti görende ben o kişiyle fəxr eləmişim. Helal olsun. Valla Sana da harbi. helal olsun, Elmar'a da helal Ben olsun. bir tane özüm özüme bağışlayamadım ki onun oğlun sünnet oldu. Üzür istəyirəm. Ora gedə bilmədim. İmkanım olmadı. Bu günə kimi de ben özüm özüme bağışlayamadım. Bir Özüne o, de toyuna demişim. gidersin. Hani vəziyyətim pis olub gedə. Ama uşaqlarımız gedir. Hani İnşallah çok vəziyyətin uşaqlar gedir. düzələn kimi yanına bir baş çəkərsən. Mütləq gəyib kişinin cibinə bir yüzlük qoyarsan. Ev yok. İnşallah, inşallah. Ama biz təşkil edirik sənin üçün, darıxma. Ha, sonra ne oldu? Getdiniz Elmar bəy sizi apardı öz dəstəsinə. Bəli, öz dəstəsində xidmət elədik, kəşfiyyat sanitar vəzifəsində. Xidmətimiz də normal idi, qəşə çıxışlarımız olurdu, hər bir şey nailiyyətlərlə gəlirdik. Səhərsi deyilirdi ki, məsələn, filan istiqamətdən getdik, səhərsi məruzə olunurdu. Ha, halal olsun, yaxşı nailiyyətləriniz var. Getdiyimiz yerə boş qayıtmamışıq. Yəni, nə deyilibsə, o istiqamətdə getmişik, boş qayıtmamışıq. Aha. Elmar Allah verdiği bugünkü gündə yani bəzi adamlar ki var yazırlar nə tərsə falan beşməcən ama o kişi bizim fəxrimizdir həqiqətən. Sonra ne oldu? Ne baş verdi? Deyəsən Elmar'ı gördün, her şey yaddan Neler çıktı. boş verir? Xeyr, xeyr. Ya, demeli oradan sen şu çatmır. Neyin daha anca gətirəcəyimi beynim çatmır. Getdiyi için orada keşfiyyat sanitar vəzifəsinə təyin olduq. İşlədi ikinci tam ikinci mangada. Bizim Ələsgərov indi 57'de komandirdi. 057'de. Ələsgərov Əlvan tam komandiri miydi? Nəbiyev sonradan geldi onun yerine. İkinci tam ikinci manga komandiri bizim komandir vəzifəsinə. Ələsgərov Əlvan gedəndən sonra. Sonra Sonra ne oldu? sual verin, cevap verin. Yok, Beyinden gedib kulak hamısı. asın bir dakika. Siz gittiniz hizmete. 2016. yılın dövüşlerinde iştirak ettiniz mi? Aprel dövüşlerinde. Bəli, Cənab Prezidentlə də görüşmüşük. Yo, harda Bir dövüştünüz yerdə. mü? Dövüş yeri harda oldu? Seyid Sulan istiqamətində getdik. Sonra əmir gəldi, dala qayıtdıq. Təzədən getdik o birisi qüvvəyə kömək eləməyə. Abi beləncə. Oradan sonra əmir verildi. Qayıt əmri. Onu da kim verdi, nətər verdi. İndi biz maxeydik. Yani onu biz bilə bilmərik. Qayıtdıq dala beləncə. Deyəsən evde yaman içtiydi, terlenmişsin. Ben burada üşüyorum, soğuktu. Ne Sen sen ahı, kondisyonlarımız var, sen böyle ventilatın var ventilatör. idi. İşlemiyor o. Hayır. Sana ben bir tane ventilatör alıp göndereceğim. Söz veririm sana. Ona gözüm çatar. Alacağım. Mütle sana bir tane ventilatör alacağım mı? Aprel dövüşü kurtardı. Prezident ne vakit geldi oraya? Ne vakit görüştünüz? Sen şahsen iştirak edildin mi prezidentinle görüşte? Bəli. Orada bize saat da verilir. Bu hemen saat Cənab Prezidentin verdiği saatdır. Hani gazeteler de var. Bugünkü günə kimi de o gazeteleri de saxlayıram.
Yani bu komandirimiz Elmar Allah Verdiyevin biz dəstəsindəydik. Onlardan bir yerde görüşende bu saat bize tətib olunub. Hatta orada Cənab Prezident vurguladı ki, kimin ne sözü var, kimin ne tavşırığı var, buyurun. Eləncə bir söz de dedi. Heç kim sözümüz olacak ki, sağ olsun, var olsun, eləncə. 2000 Sadəcə və sadəcə mən sizdən kömək istəyirəm ki, bizim bu haqq ədalət öz yerini tutsun, bərpa olunsun. Bunlar niyə belə haqsızlıq edir? Sən Boş hələ yerə bizi deməmsən niyə bu axı, günə... Dilqəm bəy, sən hələ deməmsən axı, sənə Yəni... qarşı nə haqsız doğurub ki, haqq yerin tutsun. Danışacaq da inşallah indi danışacaq. Sonra səbirsiz də gördü ki, sən gəyə baxır da çıxasar o yerə ki, səni nə vaxt tutdular, hara apardılar, kim apardı, nə istədilər səndən? Sən Deməli komandirindən məzuniyyətdir. Elmardan nə vaxt ayrıldın? Elmar'dan ayrıldım deməli. Aprel döyüşündən sonra bizim bir rəisimiz var idi. Əsgərov Noruz. Deməli bu 44 günlük müharibədə şəhid oldu. O bizi ayırdı. Allah rahmet Fərziyəliyev eylesin. Elnur, mən Rüstəmov Dilqəm. Bizi verdi 3. tabor 7. bölüyə. Kəşfiyyatdan ayırdı bizi. 3. tabor 7. bölüyə bizi verdi. Fərzəliyev Elnurdan mən bir şey getdi oraya. Orada da ayın Sen Elnur Fərzəliyevlə bir yerde 13'ü. olmuşsun ha? Bəli. Əslən vətəndaş Fərzəliyev değerli Elnurdan dostlar. bir yerde olmuşum. Dostlar demeli Manda görürsünüz. komandiriydim. Bir dəqiqə, bir dəqiqə. Əslən vətəndaş, özünüz müşahidə edirsiniz ki, bizim bu qəhrəman döyüşçülərimizin hamısı, kimlər ki o işkəncədən keçib və xüsusilə də kimlərəsə elektrik verilib, istər cinsiyyət orqanına, istər barmağına, istər ayağına, fərq eləməz. Bunların hamısında yaddaş pozuntusu var. Yaddaş gelir gelir. Yaddaş elə bir qırılıbdır. Birdən fikirləşir, yadına düşür. Danışır, birdən xəyal gedir, unudur hər şeyi. Bugün mən Nemət bəylə 2 saat danışanda o qədər əziyyət çəkdim ki, mən bu 5 aydır bu işin belə də araşdırması ilə məşğuluq o qədər yorulmamışdım. Siz yəqin o dilgəmdə də görürsünüz. Ki, yadından çıxır ki, nə olub, nə olub. Çünki yaddaşda pozuntu var hamısında. Hamısında bu problem yaşayıb. Sən demə elektrik verəndə insan bədənində davamlı olaraq yaddaş bu hala düşür. Ona görə deyirəm oğlum mən sənə də başqa zərər çəkmişlərə də burada məsləhət görərdim ki, yanınızda kağız qələm həmişə olsun. Yadınıza düşən kimi tez yazın bir yerə. Yadıva düşən kimi bir şey ad, hadisə, mütləq ya tarix, yaz ki sonra oxuyub orada yazı sala biləsən. Oldu mu? Siz getdiniz Elnur Fərzəliyevlə xidmətə. Orada nə baş verdi? Elnur Fərzəliyevlə orada getdiyi 3-cü tabor, 700 salı hərbistənin 3-cü tabor 7-ci bölüyünə. Oradan məni verdilər komandir postuna 2-ci tağıma, 7-ci bölüyün 2-ci tağıma. Elnuru verdilər 3-cü tağıma. Mən elə bil ki ortada sağ sol cinahlara belə deyək də komandir postuydu, nəzarətçi kimi müşahidə aparan bir şəxs kimi. Elnur gilində postunda komandir var idi. Bizdə də bir gizi, bir maxı olur. Orada xidmətimizi davam elətdik. Deməli, xidmətdən sonra qəşək də postlara baxırdıq. Yəni, gəlib gedəndə ömür boyu bizim postlardan heç bir şikayət olmayıb. Korpus, nazirlik gəlib, həmişə sağ ol deyib gediblər bölük komandirimizə. Sən posta Bölük nəzarət komandirimiz. edirdin, yoxsa posta dururdun orada? Xeyr. Posta əsgər himayəmə əsgər vermişdilər. Elə bil ki bir həftə posta olurdum, bir həftə düşürdüm aşağı. Orta postaydı, orta cinahda mən idim. Komandir postunda. Sən deməli posta duran əsgərlərə nəzarət edirdin? Bəli, bölük tam komandirimiz də bizim üstümüzdə idi. Kimidir takım komandiriz? Elvin Bakıda Xırdalanlı diye özde Ağ Park'ta kalır. Neyse, Elvin kim o idi? vacip Bak değil, bunu vacip hiç değil. bilmiyorum. Ya da şunu diyersen. Orada ne baş verdi? Orada normal xidmətimizi apardıq. Normal yani necə lazımdı. Yani heç bir söz söhbət olmadan
Qəşəng də xidmətimiz gedirdi. Yəni heç kimin sözü, söhbəti bizlə nəsə heç bir problem. Sadəcə orada mən deməli birinci post oldum. Mən dəyişdilər, birinci posta getdim. Alov postu deyilən bir yer var. Düşmənlə təmas yaxındır. Orada məndə mənim əskərim, mən deməli oranı təhvil verdim, düşdüm aşağı. Təhvil verdim, düşdüm aşağı. Amma məruzə eləyərək, Kamalov Emin, indiki hal-hazırda hərbi hissə komandırdı 703-ün. Hətta ona da çıxaraq xəbərdarlıq elədim ki, bəs evə getməliyəm, problemim var, imkan varsa məni düşürdü. Yenisi ilə bir maxı ilə məni. Əvəz edeyim, mən düşüm. Dedi, ha, heç bir problem yoxdur. Bizim komandır, böyük komandırı. Ebi yox, adı yada uçanı deyərsən. Ehtiyac yox, ikiz. Bakıya gəldi, o da yadımdadır ki, Bakıya gəldi. Bir dəfə həm qarşılaşdım, bir iki sözüm var idi, amma deyə bilmədim, aralaşdı, o mən gördü. Ha. Nə deyirdim? Sən əskərlər üzərində orada nəzarət edirdin, sənin tağın komandirin var idi. Gəldi, nə dedi sənə? Bəli, məni dəyişmək üçün Balakənli Rəcəbov Əfqanı göndərdilər, məni dəyişdilər, mən düşdüm silahımı, silahları təhvil təslim verdim posta Rəcəbov Əfqana, düşdüm aşağı. Dedin ki, evdə mənim işim var, dedin evdə işim var, getməliyim evə. İcazə. Məzuniyyət bileti belə 10 günlük məzuniyyət bileti yazıldı. Onda deməli Ruslan Ağasiyev idi, səhv eləmirəmsə. Bəli, Ruslan Ağasiyev idi. Getdim briqadadan da məzuniyyət biletimi götürdüm, çıxdım getdim ev. Gəldim həmən ərəfədə deməli gəldim evə. Onun təhvil təslim verdim, düşdüm bölüyə, silahımı qoydum bölüyə, Arjekiya. Oradan düşdüm aşağı, məzuniyyət biletimi götürdüm, getdim evə. Neçənci il idi, hansı aydı? İl və ay. 2017 bu may haqqı safları idi, amma may deyildi, maydan qabaqçı ay. Məzuniyyətim 4-cü günüsü mənə götürdülər. 4-cü günüsü. Demək, sən aprelin axırında belə çıxıb getmişsən evə, məzuniyyətə. Səni mayda götürüblər. Xeyr. Bu həmən ki, may hadisələri ki var, ha. Mən 2014-də aprel hadisələrində Allahverdiyev Elmar, Fərzəliyev Elnur, biz müharibəni orada Seyid Sulan istiqamətində olmuşuq. 2016-da. Bu müharibədən sonra cənab 2016-da. Bəli, 2016-da. Cənab prezidentlə görüşəndən sonra bu 44 günlük müharibədə şəhid olan Noruz Əskərov, bizim kəşfiyyat rəisi, bizi böldü, şəxsən özü. Bildi mi? Niyə bilmədi? Niyə bilmədi? Ondan sonra 2017 maydan arxadakı ay. Aprel. Aprel. Aprelin 10 günlük götürmüşdüm, 4-ü getdim də. Aprelin ardıca 24-ü zadı, bax belə. Aprelin 24-ü getdim evə, məzuniyyətə. 2017. Deməli, gəldi ayın 4-ündə mən məzuniyyətdən qaydanda məni oradan götürdülər, MBM-lə. Mayın 4-ündə. Bəli, gəldim. Mayın 4-ü idi səfərə. Çünki ayın aprelin 24-ü olanda 6 gün buradan 4 gün 4-dü 10 gün bitti. Getdim məzuniyyət biletimi verdim, təhvil verdim, qol çəkdim, Rüstəmov dedim yerində beləncə getdim bölüyümə. Gəldim bölüyümə, hələ xəbərim var bu işlərdən ki, milləti tuturlar, camat qanoğlayır, taksilər zadları heç ara çıxmır. Yəni, vəziyyət pisdir, hətta mənim qonşum məni aparıb gətirən taksiyə dedim ki, məni apar 703-ə, dedi Dilqəm, mənlikdir, mən qorxuram. Dedim, niyə?
Dedi və çatan çatanı tutub başına, maskanı keçirirlər, aparırlar. Mənim 3 uşağım, 4 uşağım var. Mən nətər eləyim, getdim sənin oduna, mən yandım. Dedim, ha, yanmazsan, gəl məni apar. Dedi, yox, ey, hamı elə deyir, çıxıram yolağımı, deyir ki, Polad, məni apar. Adı da Polad idi, 59-107, hal-hazırda da qonşumuzdur. İndi bilmem, maşını dəyişib, dəyişməyib, kətdə, tərtərdə, 6 nömrəli məktəbin qabağın. Nəsə, qoca dayı deyilən bir kişi var, göyün 16-sı var, qoca dayı. Adı elə qocadır, başqa adını bilməm, elə qoca deyil. Sən buna dedim ki, əmi, mən apara bilərsən. Dedi, niyə aparmam, sən əmin bilmirsən. 92-də də müharibədə olub, mən heç nədən qorxmuram. Bir halda ki, mənim heç bir günahım olmayandan sonra mənə kim nə verəcək? Apardı kişi mənə 700 salər bir sənə qamanı saxladı. Dedi, dirgəm, özündən müğayət ol, mən getdim. Maskallar zadı gördü, biraz orada da təşvişə düşdü. Hərbi sənib töyüb bürümüşdülər maskallar, doluydu. Mən düşdüm, özünət biletim verdim, tözündən bölüyümə getdim. Hal, vəziyyət belədir, bir sigaret çəkdim. Gördüm, maskallar doludur, elə gəzir, belə tərs-tərs baxırlar adam. Sanki necə, elə bil ki, belə gülümsəyəsən, nəsə belə. Tərs olasan, bu deyək ki, dava, gəl bura, getdik. Eyləncə bir şeydir, qorxurdum, açığı mən özüm qorxurdum. Dedilər ki, Mayor Beyov. Deməli, bunun iştirakı ilə bizdə uşaqları düzdürlər, plastayıq. Temur Məmmədov, hərbisə komandirimiz Temur Məmmədov, o sıranın qabağından gəzir. Gəzir o yana, bu yana bir-bir koordinatlar verir elə bir. Kimin qabağında durur, taraf o getdi. Kimin qabağında durur, taraf o getdi. Bəyov, Firdovsu Bəyovdan danışırsan sən? Bəyov Firdovsi? Firdovsi Bəyov. Aha. Firdovsi Bəyov, bəli. 703 sayılı hərbi hissənin qərargah rəisi. Bəli. Firdovsi Bəyov. Aha. Deməli, bu mənə aparan Firdovsi Bəyov olub. Öz uazında. Məmmədov Ruslanı, məni, bir kimi idi. Səhv eləmirəmsə, Rəcəbov Əfqanı idi bir də. Kim? Rəcəbov Əfqan? Deyəsən, ha. Bəli, Rəcəbov Əfqan, Məmmədov Ruslan, bir də mən Rüstamov Dirqəm. Bizi də aparanlardakı bilirdim kim idi. Öz bölüyümüzün uşaqları idi, kəşfiyyat bölüyü. Aha, sonra nə oldu? Hara apardılar sənə? Bəli. Deməli, bizi apardılar 700 sayılı hərbis. Yox, birinci, bağışlayın. Sıradan götürdülər, dedilər ki, tələsmə, tələsmə. Səni Bəyov Firdovsi hərbisə komandirimiz Məmmədov Temur. Aha. Məmmədov Temurun otağının qabağına girdim içərdən, sərbəstdən nə varmışam ki, mən nədənsə qorxam, elə qaça-qaça getdim, pləkəni tutdum. Söndüm, duruxdum. Bu nədir o? Bizim öz uşaqlarımız, kəşfiyyat bölüyün uşaqlar, gözüm açıqda axı. Maskalıdırlar bunlar. Bunlar maskalıdırlar. Amma mən bunları tanıyırım. Bunlarla 2-4 ay bir yerdə olmuşam. Mən nəfəslərindən belə tanıyıram ki, bu nəfəsi, kimin nəfəsidir. Nəsə, bunlar cəyirəndə orada mələ bir uşaq gizirimiz, qusarlı. Mənim əlimə qolumu bağlayanda qayıtdı ki, dilgəm, mən səndən gözləməzdim, bu nə hərəkətdir? Dedim, nə? Qayıtdı dedi ki, bəs sən də belə çıxdın? Dedim, ə, onu Allah bilər, vaxt zaman göstərər. Sağ qalaramsa çıxır subut eləyərik ki, yəni biz bu yolun qulçusu deyildik, bu yolla biz gedənlər deyildik. Biz xidmətə gəlmişik, bu nədir, bu nə halda azadır, belə. Yəni, nə çıxmışdın ki sən? Bəli. Sən nə çıxmışdın ki deyib, sən də belə çıxdın? Yəni, mən də vətən xainiyam, beləncə. Gedirək ayın birindən, ikisindən başlayıbdır. Ünlə ayın dördüdür ki. Ayıcə başlayıb. Belə deyəndə mən şoka düşdüm. Amma başa düşmədim, nə deyirsən sən? Bəyov Firdovsi, üzü tifara. Çöndüm, ha. Papağı belə yendidilər, skoçu fırladılar başımıza. Əlini atdı alına, alım attım dolumu, skoçdadı.
Hoca olsun. Arkayınım, hiç neden de korkmuram, bilmiyorum. Neden korkacağım ki? Getdi. Buyurdan Beyov Firdozun maşınına pilekenden düşürttüğü sanki cinayetkar kimi, bak belə kolumuzu qatladılar belə bu fasonda. Bu kol bağlı da ki burada. Boynumuzdan başladılar, qaçırdılar maşını. Məni qoydular Sideniya, yadımdadır, oturdum Sideniya'da. Sağımda Gizir Elmuradov oturmuşdu. Bizim keşfiyatın Giziri. Gizir Elmuradov, Cəmil. Gizir Elmuradov, Cəmil Romanoğlu. Yaddaşın yavaş yavaş gəlir özü o. Danışdıqca gəlir. Ha. Elmuradov, Cəmil Romanoğlu. Qusarlı idi. Çomanoğlu, Çoman. Yo, yo. Roman. R-O-M-A-N. Romanoğlu. Qusarlı. Buradan da eşidir yəqin ki, Qusar cəmaatı. Xahiş edirəm, tapın Elmuradov, Cəmil Romanoğlunu. Deyin, bizlə əlaqə saxlasın. Sonra. Belə getdi, bunun bir dənə mənə nə çıxması dəydi, həmən bunu. Yəni, haqq üçünə danışır. Sadəcə bu sözü dedi, Beyov Firdosun maşını otdu, şofir oldu, Beyov Firdosun səsini eşidirəm, qabaqda oturub, soğusal edir yol boyu. Amma Məmməd Obruslanı attılar bagaja, həmən mən oturduğum maşına, Bərdəli var, Məmməd Obruslan. Bərdəli Ruslan, hə. Bəli, kök oğlan. Bildim, buradan salam deyirəm. Onu attılar bagaja, məni qoydular Sideniyə. İndi mənə hörmət bəslədimi, kəşfiyyat bölüyündə olmuşam, ki yani bagaja tullamadılar, nə məsələ edəcək, yenə də çox sağ olsunlar. Çox böyük hörmət edirlər. Minnətdarım, yani əllərindən gələn yaxşılıqları elədilər. Beyov Firdosu yolu gedəndə qayıtdı ki, Rüstamov bilirsən niyə gelsin? Dedim, xeyir. Bilmirsən orada bildirəcəklər. Birinci bir sözdür. Orada bildirəcəklər. Getdi, 703 sayılı hərbi istiyan qabana çatdıq. Hiss elədim. Çatdıq ora. O azdan düşüm deyəndə, ay Allah, ay imama, ay Allah haqqı xəbərim yoxdur. Ah, nalə. Dizlərim çöktü. Dedim, indicə bu cür hərəkətlər olunur içərdə. Digə, indi döz buna, bunlara subut elə ki, valla, Quran, Peyğəmbər mənim bu işlərdən xəbərim. Girdi içəri. Sən nə iş görmüsən, nə bura gətirmisən? Bunu kim gətirib bura? Bu həmən maskallar qolumdan tutan. Böyük Firdos dedi ki, içəri aparın, biləsiniz kim gətirib, kim nə varib. Bu adın demədi. Getdi içəri. Mənə apardılar çatan saatı. Mən nə tər vurdular, nə qardılar qapının ağzında. Pləkənə çıxdım, birinci. Demək, 700 sayılı hərbi hissənin pləkənin qapısını çıxdım. Oradan yuxarı pləkən də var, aşağıda da. Birinci apardılar aşağı, hiss edirəm. 4 pləkən qalxdım. 1, 2, 3, 4-cü düz getdim. Sağa dönüb yuxarı qalxmalıydıq, güyə. Yuxarı aparmalıdır. Məni birdən əlindən alanda birinci dedilər ki, bunu aparın yuxarı. Qapının ağzına çatdım, boynumun dalında bir şillə vurdular, dedim bunu aparın yuxarı. Məni düşürtdülər amma, düşürtdülər deyirəm, əstəvur. Qalxan kimi yuxarı qalxmalıydıq, mən hiss elədim ki, qalxma. 7-8 dənə pləkən var, mən ağlım var, şuurum var. Onda da ki, həyəcan, görüm hara gedirəm, addımlarımı sayırdım ki, görüm hansı istiqamətdəyim. Nəsə getdim, girdim sağa. Sağa girdim, 3-4 addım qatlandım sola. Yəni özləri ha. 3-4 addım qatlandım sola, girdim içəri, nənə vay, o, bura nədir? Məni orada nə günə qoydular, nə qardılar, huşum gedər, pis vəziyyətə düşərəm. Ayıldım ki, üzr istəyirəm, əynimdə heç nə yox. Nə tər vuruflar mənim, animamit getmişəm. Durdum ki, əynimdə heç nə yox. Yəni, paltar, bir dənə alt paltarım var idi, maykazad hamısı çıxmışdı. O təzdəndən yenə girdilər içəri. Başladılar. Sən silah satmısan, sən filan iş görmüsən, sən nə bilim belə eləmsən. O adlar da konkret deyir ki, sən denən filan kəs bunu eləyib. Amma necə deyən bunu eləyib? Kim idi deyən? Yətər deyən bunu. Yox, bir dəqiqə. Maskallar. Tanımadın kimdi sənə bunu deyən ki, belə deyilir? Xeyr, tanımadın. Amma maskallar oldum. Mənə aparan şəxsi mən tanıdım. Amma orada məni vuran, döyən, söyən, təhqir eləyəni bilənmədi.
Yani orada cihattan ben diyeyim size 2 gün mü? 2 gün ya bir gün ya hadi 2 gün. Ben orada kaldım. Ondan sonra 708'e gönderdiler. Hala 2 günüm orada kalana kimi. Demeli orada böyle bir şey oldu. Dövdüler, beni pis vaziyete koydular. Ondan sonra ben çıktım. Beni çıkarttılar. Şeye, başka otağa. Başka otağa. Ad verme. Otağı değiller. Ne değiller? Birincisi bir şeydi. Değmeyeyim. Burada danışmır, orada danışacak. Danışacağım. Ben de sözüme diyorum. Ben ne danışayım, ne varım. Böğrümde de ki bülbül kimi cehcev vururlar. Ha filan kes filan eledi, behman kes bunu eledi, onu eledi, bunu eledi. Ben de çıldaşıram bile öz özüme. Ya sen kimsen, görüm tanıdıkların var, bu ne danışır? Ona buna söz, böytan, bilmeden ağzından çıkardır, ne garır, şu gidip bunu. İnsan döylende kimisi adını verir. İnsan döylende, ezilende kimisi de idam edemez, ah kimisi de boş yer. Ha, bilirsen danış, bilmiyorsan danışma, da. Koy dövsünler. Neyse bunu ben böyle diyeniz benim başım üstü adam. Bana kulak asır. Ben ne bileyim. Ele de yanır küreği. İlahi da yanıram da küreğimi sürtürem tifara ki. Sen kimsen, ne sen, neyse bununla söhbet edelim. Ele şirin şirin, ele ki bununla ben dostum. Birinci bununla danıştım. Ele sözümü bitiren kimi kaydı böyle. Sen ne vaxt gelmişsin buraya? Dedim ben teze gelmişim. Dünenden buradayım. Kaydı burada adamla nasıl ağladılar. Belentim. Ama bilmirəm ha kimdir, nəçidir, nədir. Bir con biləm ki, elə təbindən vuranda baxırdım ki, yerdə adamlar var, tərpəm. Yerdə adam var, ama tərpəm. Belə ıqqırı çıxmır, cıqqıldamır, heç. Öz vurdum, gördüm adamlar, təzdənən özümə bir dənə yer ayırdım. Sen gözün açıq Aralarında idi. xeyr, demirəm belə-belə əlim bağlı. Əlim Ha. bağlı, axtarıram. Axtarım nəsə özümü dirəldim bir tərəf tifara ki bir tərəfim tifara olsun. Bunlar geldi təzdəndən. Gene danışmayasın xeyr. Öğrendeki gördün ne deyir? Ananızı deyir anamızı ağladır. Dedim ağladır deyende ki mənim anamı ağlatmak için mənim anamı ağladasın mən kimisə anasını kimisə balasını güdaza vermedi ya. Mənə hatta orada hələ 703'de qayıtdı ki sənin bir kız övladın var. Bir oğlan, kızının adı Aysu, oğlunun adı Ömer. Yoldaşımın belə hətta adını çəkiblər, üzr istəyirəm. Hətta, ben orada elə pis vəziyyətə düşdüm. Ben orada ağlaya-ağlaya dedim ki, mənim əgər bu işte bir günahım varsa, mənim aləm şam yox, mənim əmimi, dayımı, dədəmi, anamı silin. Əgər mənim bu işte günahım varsa. Ağlaya-ağlaya orada qayıtdım ki, kişisiz, adam adamın şərəfinə, mənliyinə toxunmaz. Bu hərəkətləri eləməyin. Hətta orada telefon uşaq səsi idi. Nə idisə, aralıdan elə bir şey, ey xofason, uşaqların səsi gəlir. Uşaqları. Amma düzdür, bizim uşaqları aparmayıblar. Gəldim, soruşdum, yəni elə bir şey olmuyor. Amma elə bir şey, imtahana çəkilmiş kimi bir şey belə. Ki, yəni belə bir şeyler olacaq. Boynuna almasan, Aleşanı getirecek bura. Pis pis başına oynatacak. Onun da ağlın başına gelecek. O Bülent işte. Ama ne danışırsınız siz? Böyle şey olar. Ama orada da ben özüm dedim. Kaydım dedim danışanda deyir ki Azerbaycan'da olan MT'in HR'da yoktu. Bugünkü günü de ben onu derim. Bəs hanı niye araştırmır? Bana sözü orada demişim. Niye araştırmır? Boş yere bu camatı niye öldürürsünüz? Orada 703'te hala 708'e gitmemiştim. Üzür istedim, parmağım nazarından danışıram. Bağışlayın, ey sen Allah. Siz Allah bağışlayın. Evet, tanıştım. Demeli, 703'te ben orada gördüm. Ruslan Ağasiyevi orada. Hikmet Hasanoğlu. O da necə görürdüm? Başımı sürtürdüm yere, açırdım. Sesinden hiss edirdim. Çünkü ben görüşmüşüm. Hikmet Hasanov'la da görüşmüşüm. Onlar hardaydılar ki? Beni Hikmet Hasanov hardaydı ki? 703'te ceza verilme yerinde. Orada hemen 703 var. Markuşavan'daki orada 2-3 gün ceza verdiler. Aha. Orada da ben onu gördüm.
Orada da mən onu gördüm. Bəli, olubdu orada. Ruslan Hatta Ağasiyev kimdi be? orada kışkırırdı da. Ruslan Ağasiyev de var idi orada. Kimidir ki bu? Ruslan Ağasiyev. Şimdi. Korkut'a gitmişti. Qaracağ yok. Bir qalan Qaracağ reisiydi. Yoksa korpusa mı gitmişti? Bu kusarı ne değil Ruslan Ağasiyev? Hadi danış danış. Onları sen işkence yerinde Onu da gördün. gördüm. Bəli, işkence yerinde görmüşüm. Özde alnımı yere sürte sürte ama tifara başa. Hemşe de gözümü açık saklamışım onu. Hemşe ama maskalları nedense görebilmemişim, tanıyabilmemişim. Nedense tanıyabilmemişim. Ondan sonra neler oldu? Demeli maşınlar geldi. Maşınlar geldi. Komanda verildi ki Marguşavandan çıkmalıyım. Ama eşidirəm. Rahat eşidirəm. Benim yanımda danışıldı. Mənim əl qolumu açdılar. Mənimlə beraber başka 2-3 tane asker idi. Hiç onları tanımadım. Bəs desteğimiz azdı diyene bize kömək edin. Mən girdim içeri. Mən de özüm pis vəziyyətdəyim. Mən de pis vəziyyətə qoydular. Ama bu birisilere bakanda normal. Belə deyək. Girdim Fərzəliyev Elnur xələkdə. O yaralı daşıyları xərək. Kim? Fərzəliyev Elnur. Bir de üz istedim. Dilgan Bey, sen telefonunda deyorsan bir leke var. Bile cüzü yapışı böyle bir senin ekranı var. O bir tane temizdi orada. Kameranı temizde böyle. Kameranda öyle bir nesi var. Kameranı temizde. Gitme. Neyse danış danış. Öyle bir İlişki var burada. Gitmedi. Danış danış oğlum danış. Yeter şoktu. Girdim içeri demeli, ben el kolumu açtılar. El kolumu açtılar. Cep bunlara çöme yedim. Bunlar ne iş görür, ben de onu bilmem. Girdim ki, Ferzeliye ve Onur Xerek'tedir. Bir dakika bir dakika bir Ferzeliye ve dakika. Onur Xerek'tedir. Bir dakika dedin onlara kömeği diyeyim. Ne zaman kömeği diyeyim? Bu yaralıları bize yaralıları üje 708'e gedirik. Aha. Dəstəkləri bunların az kimi bunlara köməkliydi. Bizim uşaqları maşına mindirik. Məni kimi insanları maşına mindirik. Aha, başa Deməli düştüm. girdim Fərzəliyev Elnur xərəkdədir. Buna su verdim. Su verdim Fərzəliyev Elnura. Su verdim. Qayıtdılar məni orada döydülər. Təzdənən əl qolumu bağladılar. Elnur orada susu deyir. Dil, dodaq, üz, baş pis gündə deyib, baş beyin. Pis avara düşür. Girdim gördüm. Fərzəliyev tanıyıram axı bizim banka komandirimiz olur. Fərzəliyev. Elnur Fərzəliyev Buna buradan su verdim. salamlayıram. Hal-hazırda Facebook'ta Elnur Fərzəliyev bizi izləyir. Buna su verdim. Su verəndən sonra mənim əl qolumu bağladılar. Ki sən Fərzəliyev Elnuru niye su verdin? O ölmelidir. Üzür istəyirəm. Başka ifadeler. Dedim bəs mən bunu tanıyıram axı. Bu o yolun qulçusu deyil. Mənlə bir yerde bir yatırdı. Hatta belə eve bir gedirdik, gəlirdik. Yani bırakılış olanda bir gedirdik, bir gəlirdik. Bu necə ola bilər ki bu? Bizim her bir işimiz, birimiz bir iş görəndə hamımızın xəbəri olmalıydı. Burada belə bir şey olmaz. Yox, sen bilmirsən, mənim de nalayıq söyüşlerle Elnur pis vəziyyətdədir. Dəhşət dərəcədə pis vəziyyətdədir. Buna su verim deyəndə özdə harda? Həkim deyilən bir yerdir, həkimin otağı. Muayenə olunur. Orada. Orada mən buna su verdim. Gördüm potulkalarda belə sirap suları idi. Nə idi? Belə sular yığış. Yığmısız verin de içək bunu. Ölürük yaxı dilimiz boğazımız yaxı. Beyanur susdu dedim. Mən buna su verdim. Su verəndən sonra məni döydülər. Bu vətən xainidir, bu belədir, bu filandır, nalayıq Yazık çöktü sözlər. aşağı. Siz buna ne su verdiniz? Mən təzdənən əl qolumu bağladılar, attılar yerə. Bu niyə belələdilər? Nəyə görə belələdilər bilmirəm. Neyse. Bunu qoyduq bir qırağa. Təzdənən bir nəfər gəldi. Bunu kim bağladı? Belə bir söz. Bunu kim bağladı? Hem danıştılar ki bu
belədir, filan kəsdi, beyman kəsdi. Biz buna deyirik, köməklə yaralıları götürək, xəstələri götürək, yaralı olan vaydı, pis vəziyyətdə. Nə günə qoymuşlar orada insanlar, nə günə? Mənim özümə üzr istəyirəm, dişimdən tutmuş, sirrərimə toka belə, başımı vedriyə belə. Yəni, dəhşət dərəcədə, mən günə də özümü itirmirdim ki, ay Allah, görüm, can çəkən var, ya nəsə varsa, mən buna kömək eləyim, bunu belə eləyim, elə eləyim. Mən axırıncı zəvvəl Fərz Əliyevə su verəndən sonra mən bağladılar qolumu, turladılar. Təzdənən də döydülər deşək. Sonra biri girdi içəri, bir nəfər kim idi, amma bilənmədim. Pas səsini çeylədim, tuta bilmədim. Ki, bu kimdir ki, deyir ki, bunun əlqol. Adını çəkmir, ha. Demir, Rüstəmov Dilqəmi kim bağladı. Deyir, bunu kim bağladı, belənçi. Təzdən mən qolumdan tutdu, çıxartdı çölə, əlqolumu açdı. Qolumu açdı. Hı-hı. Mən onda hiss elədim ki, məni gətirən axı öz bölüyümün uşağı olub, qabaq bir yerdə işləmiş ki, kəşfiyyat bölüyündə. Ola bilsin ki, onlar da elə bizim üstümüzdə. Başqa 57-də eşitmişdim, onu da eşitmişdim, dəniz pişiklərində eşitmişdim. Yəni bu cür hallar. 57-nin sonra bir zabiti vaid leytina. Fakt onu gözümlə görmüşdüm, tanımışdım. Amma hər şey deyəndə, o elə bir ki, istiqamət gələndə həmən ərəfə daha oradan yığıncaq edib getmək istiqamət. Mənə qayıtdı ki, dur cabıra, dur cabıra, nəsə qolumdan tutdu. Dur cabıra deyil, mən nə bilim, gözümün bağlı o qədər adam var, mən nə bilim kimə deyil. Sən nənəmi tutdu qolumdan qaldıdı. Tutdu qolumdan qaldıdı, amma bilmirəm. Nəsə gəldi, dodana. Sıldır, belə bağlıdır, mən göz görkür. Bəs sözüm başa düşürəm, bəs sözüm başa düşürəm, açdı. Nəsə, əlimi açdı, təzdən mən yenə gəldim, yenə bunlara kömək. Pis vəziyyətdə olanlar var idi, hətta qılçası qırıq olan var idi, əzi olan var idi, qolu qırılan var idi, baş göz şişən var idi. Mən bunları ehmal-ehmal qoyurdum başına. Dilqəm, üzr istəyirəm, təqribən o işgəncə yerlərində sən neçə nəfər gördün? Orada sən olduğu yerdə nə qədər adam olardı? İşgəncə görənlərdən. Otaqlar hamısı dolu idi demək olar. İşgəncə verənlərdən? Yox, işgəncə alanlardan deyirəm. İşgəncə verilənlərdən nə qədər olardı orada? İşgəncə verənlər orada yox idisa bir 30 nəfər, 40 nəfər var idi. İşgəncə verənlər soruşmuram. İşgəncə verilənlər deyirəm. Səninki kimi adamlar cəmi nə qədər olardı təqribən? 3 maşın getdik. Təxmini bilmirəm, 3 dənə o sarı urallar ki var ha. Bax 3 maşın getdik Mingəçevirə. Mingəçevirə getdik. Orada bir gün mənim əlim qolum bağlanmadı həmin gecəsindən. Təzdəndən 7 nəfər də kimaxı, bir polkovnik, bir leytenant, bir gizir. Harca bir 7-8 nəfərin əl qolunu açdılar orada, geri çatandan sonra. Nəsə, bizə orada çeylədilər ki, bəs bunların yerini, yerdəki betondur. Şimdi əli silahlılar, dalımızdan gəlir, bunlara yer ayırmaq, bunları çeyləmək, özümüzünkilərinin rahatlamaqda oraya qoyaq ki, döşəyin üstündə olsun deyənə. Mən dedim, o nə yaxşıdır, bu dəmi deyirlər, həm döşəyin üstündə yatırırlar. Bu pakaznoymuş. Pakaznoy. Nə döşək, döşək nədir? Suyu tökürlər yerə bərdən ayına, çırpırlar, uzadırlar ora. Təzdən mən də genə də, ürəyim dözmür axı, tanıdıqlarım var. Məmmədov Sulandan bir bölükdə olmuşam, Rəcəv Afqandan bir bölükdə olmuşam, Ərzəliyev Elmurdan bir bölükdə olmuşam, Axındov Abbasla bir bölükdə olmuşam. Kapitan Quliyev Habillə bir bölükdə olmuşam. Bizim kəşfiyyat rəisinin köməkçisi olub. Kapitan kim? Bunları tanıyıram. Bəli. Kapitan kim dedin? Kapitan Quliyev Habil. Yaddaşın yavaş yavaş düzəlir ha. Gəlir. Danışdıqca bəli gələcək. Aha. Hatırlayacaq. Quliyev Habil. Deməli. Bəli. Kapitan Quliyev Habil. Haraldı bunlar? İndi Quliyev Habil hara aldı? Quliyev Habil səhv eləmirəmsə Xocalıdandır.
20'ye yakın da şehit verirdi o insan. Atası, anası, əmisi, dayısı, oğlu, yani idmançıydı. Həmin adam idmançıydı. Teşekkürler. Bir dakika səbirli ol. Mənə indi yazdılar ki, Rəcəbov Əfqan Rusiyada yaşayır. Orada mən müraciət edirəm. Əfqan Rəcəbov tanıyan, onun əlaqəsi olan adamlar Rusiyada. Mütləq tapın, deyin, bizə əlaqə saxlasın. Efirdə bizim telefon nömrələri var. Skype'ımızı hamımız bilirsiniz ki, azafirdim.tv.gmail.com Skype adımızdır. Telefon nömrəmizi deyəsən bu sayfamızda yoxdur. Telefon nömrəmizi də tamı bilir. Rəcəb o Əfqana deyin, mütləq əlaqə saxlasın. Almuradov Cəmil Ramaloğlu Qusarlı. Xahiş edirəm, tanıyan varsa mütləq deyin, tapın, əlaqə saxlasın. Axundov Abbas. Xahiş edirəm, deyin. Axundov Abbas aldı, hansı rayonundandır? Tərtərdən. Tərtərdən arasındandır. Tanıyırsan ki, onda sən bunu. Qapanlıdan. Evet, Qapanlıdan. Tərtərdən demək Qapanlıdan. İşgəncə çəkənlərdəndir. Axundov Abbas işgəncə çəkənlərdəndir. Bildim. Axundov Abbas mütləq əlaqə saxlasın bizlə. Quliyev Habi kapitan, cənab kapitan, xahiş edirəm, əlaqə saxlayın bizlə. Mütləq çıxın, başınızda gələnləri deyin, danışın. Şahid deyin, Allah şahid olun. Bildiyiniz düzləri deyin, gizlətməyin. Artıq proses başlayıbdır. Hamı bilsin. O günlər Elmar gözəl bir söz dedi. Hikmət artıq sizi qoruya bilməyəcək. Çünki hikmət bu dəqiqə özünü qoruya bilmir, dostlar. Tezliklə hikmət də, Xanlar Vəliyev də, Şəfad İmranov da, Nəzməddin Sadıqov da, onun bacısı oğlu Ramil Əskərov da və bütün bu işgəncə prosesində iştirak edən, rəhbərli edən, göstəriş verən Zakir Həsənov və bunu bilib, qarşısına olmağa cəhd eləməyən, bilib, prezidentə xəbər eləməyən, bilib, prokurorluğa xəbər eləməyən bütün generallar və zabitlər cəzalarını alıb təmizlənəcəklər ordudan. Belə namussuz, belə qorxaq, belə tülkü adamlarla ordu yaratmaq olmaz, qətiyyən. Bir kişinin gözünün qabağında haqq pozulursa, insanlara işgəncə verilirsə, o da rütbəsindən asılı olmayaraq, öz dərisini, öz şükürəsini gözləyib qorxusundan danışmırsa, silahı çəkib orada, siz neyin istəyir mənim əsgər və zabitlərimin başına oynatırsınız deyə bilmirsə, gedib ən azı xəbər verə bilmirsə yuxarına gəl ki, saxlayın, bu milləti qırırlar burada ordunu. Belə kişilərdən yadırda qalsın, ordu yaratmaq olmaz. Hamız təmizlənəcək. Ona görə də çıxın danışın, xarş edirəm mən sizdən. Davam edin. Sonra nə oldu? Deməli, Kapitan Quliyev Abil də deməli, oradaydı. Deməli, o vəziyyətdə mən əlimi qolumu açırlar, bağlayırlar. Açırlar, bağlayırlar. Belə də, ancaq məndən belə deyək. Əl qolumu açıb bağlayırlar. Məqsəd nədir, bilmirəm. Kapitan Quliyev Abil girəndə bunu elə qapının girişində yıxdılar yerə. Gözüm açıqdı, görürəm. İtifarın qırağı ilə düzülübdü, əli bağlı, gözü bağlı. Demirəm, cənab polkovnik idi, bir dənəsi. Səhv eləmirəmsə, o bir dəqiqə Şəmkirdə əşya əmlək reisi veriblər. Nədir, bax, eyləncə bir şey olmalıdır Şəmkir korpusuna. Həmən cənab polkovnik. Hətta səhv eləmirəmsə. O polkovnik nəyə inirdi ki, orada işgəncə verirdi? Xeyr, işgəncə alanlardan idi. Polkovnik? Bəli. Adı soyadı nə idi? Bilmirəm, təxmini biləm ki, Şəmkir korpusuna əşya əmlək reisi verilib, nədir, beləncə bir şeydir. Təxmini o yadımdadır. Demək, Kapitan Quliyev girdi içəri, girəndən sonra bunu yıxdılar yerə orada. Qayda ki, idmançı dediyiniz zabit budur, beləncə. Bu da həqiqətən də idmançı idi. Dedi, idmançı dediyiniz zabit budur. Bunu yıxdılar yerə. Bu da qayda ki, xeyr, mən idmançı zad deyiləm, özümə görə oğlanam, beləncə. Bu qayda. Dedi, aynı başa salacaqsan. Saldılar otağa. Bunu otağa salanda, mən girdim içəri. Bunlar otağa saldı, çıxdı. Gerisi var. Adliyyənin atıya, ne otaqlara sal. Girdim. Gözüm qaldım, dedim, cənab kapitan.
Mənəm Rüstamov dirigəm Rüstamov, qadanam kömək eləmə. Elə bilir ki, mən işgəncə verənlərdənəm. Açıqsız, axırına kimi ürəyim dolu deyib, az qalam ağlayam, Quranam olsun, nə verim. Qayıtdı ki, dirigəm Rüstamov, mənə kömək elə, sən ki mənə tanıyırsan, mən nə cür zabitəm. Dedim, mən hamını tanıyıram. Amma canav kapitan, bu şərəfsizlərə hamını içirsən mümkündür. Beləncə buna dedim. Nə olar əlindən gələn yaxşılığı ilə. Dedim əlimdən gələn yaxşılığı Allahım şahiddir ki mən eləyəcəm. Narahat olmayım. Nə cür yaxşılıq? Deməli bu girdi içəri. Buna girdim bu sözü dedim. Çıxdım çölə. Çölə çıxan da gördüm gəldi. Həmən bu bəyəx sadaladığım Axundov Abbas. Gəldi. İsim adı nə idi? Gəldi ya, Kərimli Elgün. Gəldi ya gətirdilər Axundov Abbası. Gətirdilər. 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 Kərimli Elgün, bir də Axundov Abbas, Kapitan Quliyev, üçü də bir otaqda. Kərimli Elgün hara aldı? Hansı rayonlandı? O da Tərtərdən. O da Tərtərdəndir. Hamısı bizə eşidir. Mən girdim içəri, bunlara da eyni qaydada bu sözü dedim. Kərimli gün sıxılıb bir küncə, bunu da yenə gözün qaldım ki, məni görsün. Dedim, narahat olmayın. Bəs siz gəlmişsiniz, nətər gəlmişsiniz, bir dənə ad verməyin, kişisiniz. Kimin adını? Mən 3-4 gündür buradayım da eşidirəm, bu onun üzünə dirənir, bu onun üzünə dirənir. Əlim açıq, qolum açıq, mən gətirirlər, durmuşam belə, deyirlər ki, Rüstamov Dilqan var ya 7-ci bölükdə. 3-cü tabor 7-ci bölükdə. Nətər adamıydı. Tanımır axı bu şəxs məni tanımır. Deyirəm ki, o məni tanımır. Deyirlər sakitdir. Deyirəm o məni tanımır. Mən görürəm amma onun ad familiyasını çəkir ki, filan kəs o. Rüstamov Dilqan nətər adamıydı. Erməniyə işləyirdi ha. Keçirdi ha o izah bu izah. Fikirləşirdi Rüstamov Dilqan yox tanımıram. Ta vururdular. Nətər tanımırsan, Rüstamov Dilqan tanımırsan. Mən işarə edirəm ki, o məni tanımır. Mən onu tanımıram. Onun yalandan döyməyin də, yəni boş-boşuna nə deyirsiniz? Yenə məni elə gün olubdur ki, 3 dəfəm, 4 dəfəm məni gözümə açıblar, bağlayıblar. Açıblar, bağlayıblar. Niyə bilmirəm? Mənim xəbərim yoxdur. Nəysə, deməli gəldilər, getdilər, bunlar girdilər otağa, bunlar girdilər, yüngülvari belə deyək, sorğu keçdilər, maskalılar. Yüngülvari, Kaptan Quliyevə Yüngülvari soru keçirdilər. Təzdəndən bunlar çıxandan sonra abratla mən bir də qayıtdım. Qayıtdı ki, Rüstamov əyax yoluna çıxa bilərəm, üzr istəyirəm. Dedim, çıxarsan. Dedi, sigaret çəkə bilərəm. Dedim, çəkərsən. Dedi, çörək yiyə bilərəm. Dedim, yiyərsən. Bu nə deyir? Deyirəm, olar. Çıxdım qapıçıya, dedim ki, maskalıdır. Bəs orada zabit var, tanımıram kimdir də, bilmirəm, su istəyir. İcazə verirsiniz, ona su verir. Qayıt ki, olar amma acca, nə bilim, niyə dedim mən yaxşı oldu. Bu həmən cəza çəkmənin qabağında da, bizi döydükləri yerin qabağında, bir dənə su maşını var, çən gətirib qoyublar, çən. Adı belə Slavyankalar qutular da var, amma bir dənə çən gətirirəm. Ondan süzürəm putulkalara, paylayıram. Hamıya da verirəm. Deməm 7-8 nəfərdir, hamıya da su paylayıram. Çörək gəlir, bizi çağırırlar, çörək verir. Birinə bir tikə artıq verirdim, ondan ötəri məni genə bağlayırdılar. Genə döyürdülər. Onlar vətən xainidir. Deməm xeyr, onlar məni kimidir? Məni əgər inanın əl qolunu açmışsınızsa, onun da əlin qolunu açın. Onları da eləməyin. Niyə döyürsünüz? Döyürdülər məni genə. Bu da onun tayıdı, bunu belə-belə olsun. Getdim bunların yanına. Demirəm, elə gün olurdu. 2-3 dəfəm, hətta 4 dəfəm əl qolumu bağlayıb, tuluyurdular, ora bir də açırdılar. Tuluyurdular, ora bir də açırdılar. Mənə, deməli, onlar gəldi içəri, birini qoyub, birinə keçirəm sözü. Hikmət Həsanov girdi 708-dən. Hikmət Həsanov girdi içəri. Hikmət Həsanov girdi içəri. Kapitan Quliyevin bura kim gətirdiyini sordu.
Səni bura kim gətirib? Sən burada nə yazırsan? Birinci bir sual verdi Kaptan Quliyevə. O qayıtdı ki, mən gətiriblər, mən bilmirəm, elə durduğum yerdə dedilər getməliyik. Gəldi, mən də bu fasonda bura gəldi. Söhb belə. Özə mənə göz qaş gələdim, maskalılar, aralaş buradan. Aralaş, aralaş, mənə getdim. Keçdim bu yüzə, hər otağın ağzında da, əlində paya deyək də, şlang, ona tros, ondan keçdi, ağac. Əllərinə nə keçirdilər, vururdular da, ay bu ölər, nə bilim, nağarlar, elə bir şey yox idi. Nətər gəldi, vururdu. Suyu tökürdülər, sistem şlankı var idi. Çırpırdılar, nəyi var? Məmmədov Ruslana kimi orada qışqırırdı ki, Rüstəmov Dilqəm eşidilirsə buradan, yalan deyirəmsə desin, Rüstəmov Dilqəm kömək elə. Deyirdim, qardaş, mən də sizlərdənəm, qurban olum, nə cür kömək eləyim? Gətirirdim buna, su verirdim, məni döyürdülər, atırdılar böyrünü. Deyirəm, görsən, Məmmədov Ruslan, mənim adımı çəkmə, sizlərə yardım eləyə bilim, abədi, bax, öləsiz. Mənim gözüm açıqdır da, mən görürəm bu hadisəni. Ağnağa dirənirlər. Nəsə şeytan bunların qəlbinə nə doldurub, mənim əlimi qolumu açıb da. Rəcəbov Əfqana da demişəm onu. O sözü ki, ehtiyatlı olun, bir dənə möhkəm olun, mən sizə kömək edəcəm. Su desə, su verəcəm. Burada nə var da, nə elə bir ki, verirlər. Doyunca siz su da içəsiniz, çörək də yiyəsiniz, narahat olmayın. Hamısına da əlavə su da verirdim. Yəni, mən Bakıda uzaqda döyürəm, çıxıb da danışa da bilərlər. Fərzəliyə və Nura belə hətta. Çox köməkliyə eləmişəm, nə cür? Yəni, mənim orada gücüm çatan nə ola bilərdi ki? Əyinlərlə paltarı cırırdılar, paltar gətirirdim, bunlara verirdim, görürdüm. Paltarları yığırdılar oraya, gətirib verirdim uşaqlara təzdən. Fərzəliyə və Nura, Hüseynov Vüsal var Tərtərin Seydimli kəndindən. Bu günə kimi də dədəmi harada görür, deyir, halal olsun sən. Adı nə idi onun, nə idi adı? Hüseynov Vüsal, Tərtərin Seydimli kəndindən. Vüsal Hüseynov. Bəli. Sən qaldın, dedin o Hikmət, sən çıxartdılar eşiyə, Hikmət Həsənov şeylə, Kapitan Quliyev Habillə danışırdı. Mən onu eşitdim, səni bura kim gətirib, niyə gəlmirsən, maskalım ailə beli nədir, aralaş buradan, aralaşdım, getdim. Bir şey soruşum sənə. Buyurun. Təbii ki, əslən vətənləri özü də yəqin hamı başa düşür də, tustaqlarda da belədir, həbsanada da belədir, əsirlikdə də belədir. O müəyyən qara işləri ki var, o görülməlidir. Onu adətən əsirlərin, tustaqların öz içindən seçirlər, bir iki üç nəfəri belə dilgəm kimi işlədirlər. Yəni girsən bu su apar, buna təmizdə, onu apar belə. İşçi qüvvəsi kimi. İşçi qüvvəsi kimi istifadə edirlər. Axırda da qutarandan sonra onları öldürəcəklər. Yəni, deyək ki, düşmən əsirliyindən olanda onlardan istifadə edirlər, axırda onları da öldürürlər. Ona görə Dilqəmin əlini atıb işlədirmişlər orada. Burada mənim diqqətimi bir şey cəlb elədi, Dilqəm bəy, siz danışanda tez-tez Hikmət Həsənovun adını çəkirsiniz ki, o oradaydı, onu çağırdı, bunu çağırdı. Sən gözü açıq idin. Hikmət Həsənovun gözü görə-görə orada kimləri döyürdülərmi, işkəncə verirdilərmi? Hikmət Həsənov özü neyinirdi orada? Vururdu mu, söyürdü mü, işkəncə verirdi mi? Amma xahiş edəm, Allah şahid ol. Bəli, Allah şahiddir. Allah şahiddir ki, mən orada bir dənəsini alt üst deyəmərəm. Olubdur, bəli. Hikmətin gözünün qabağında işkəncə veriblər cəmaata. Bəli. Şəxsən o insanın gözünün qabağında işkəncə veriblər. O nə deyirdi, o nə indirdi orada? Hətta belə, hətta belə. Birini bağlamışdılar durbiya, qapının girişində. Durbiya. O durpa var idi qapının girişində. İçəridə kazarmancının. Hətta ora bağlamışdılar. Hər gəlib gedəndə mən gözüm açıq olandan olana demək olar onu orada bir üç dəfəncə görmüşəm. 3-4 dəfə Hikmət Həsənov. 3-4 dəfəm görmüşəm orada. Hər oradan keçəndə deməli bir dəfəm rast gəldi ona. Qayıtdı ki, bu kimdir? Qayıtdı ki, danışmaq istəmir. Maskallar qayıtdı ki, danışmaq istəmir. Orada özdə kimsə kiməsə məruz eləyəndə ad çəkmirdilər. Cənab general, cənab polkovnik, yəni biz bilməyək bunlar kimdir. Biz də tanıdığımızı tanıyırdıq, tanımadığımız da kimdir, nə
Belə. O deyəndə ki, bu kimdir? Bu kimdir? O qayıtıcı danışmaq istəmir. Ona görə oradadır. Danışmaq istəmir. Aha. Nə bu insan dizini yerə ata bilir, nə pükülə bilir, heç nə. Ortasından bağlıdır. Təsəvvür edeyim bu. Nə bilim. Hikmət nə dedi bu onda? Bəli. Onda hikmətə deyəndə ki, bu danışmaq istəmir, hikmət nə dedi? Heç nə, böyründən düz keçdi getdi o izah. Heç bir şey, niyə danışmır, danışdıra bilmirsiniz. Yəni, bax, heç nə. Sadəcə soruşdu, danışmır, çıxdı getdi. Bir dəqiqə. Otaqlar var idi. Təşəkkür edin. Bir dəqiqə, bir dəqiqə. Əsən vətənlər, dəyərli dostlar. Siz eşidirsiniz də. Bax, qarşınızda bugün danışan, gözü açıq, burada baş verənləri şəxsən görən, o adamları tanıyan Azərbaycan əsgəridir, Azərbaycan kişisidir. Adam şahid deyir ki, Hikmət Həsənov şəxsən bütün gün orada olubdur, işkəncə prosesi içində olubdur. Onun gözünün qabağında işkəncə veriblər, general. O da tapşırıb, onu belə edin, bunu belə edin. Amma görün, İqbal nə deyir? Məlumat və bizim araşdırmamızın nəticəsində prosesi durduranlardan və istintaqın alınması və geri verilməsi, həm də daxil tədqiqatın dayandırılmasında belə Xanlar Vəliyevində bu və ya digər şəkildə rol olub, yəni müsbət rol olub. O cümlədən Hikmət istiqamətində. Bəli, Hikmət. Birinci Xanlar Vəliyevə məruz edən Hikmət Həsənov olub qanun. Eşidirsiniz? Eşidirsiniz də? Bəli, bəli. Bu nə deyil belə? Danışır, boş-boş danışır. Deyir ki, Hikmət xəbər veribdir, işkəncənin qarşısı kəsilibdir. Doğrudan mı beləncə olubdur? Amma sənin dediyin tamam başqa şeydən xəbər verir axı. Tək sən yox, yüzlərlə adam müsahibə verib, ifadə verir ki, Hikmət Həsənov şəxsən işkəncəni təşkil edib, özü də işkəncə verib, öz əli ilə, öz ayağı ilə oturub, üç nəfər əsgərin çiyinlə çıxıbdır ki, o putulkuya yaxşı otursun. Bu barədə ifadələr var. Amma İqbal Azadə, İlham İsmail dirəşiblər hikməti müdafiə eləməyə. Sonra nə baş verdi orada? Oğlum, sən özü hansı işkəncələr verdilər? Mənim özümə deməli tok verildi. Bədənin hansı hissələrinə utanmaq lazım deyil. Xahiş edirəm, açıq nə olub hamısın danış. Dişimdən, aşağı nahiyəmdən, barmaqlarımdan, əyək barmağımdan. Bundan sonra qulağımdan belə sancaqları var. Düz istəyirəm. Bir dəqiqə, bir dəqiqə. Sən aşağı nahiyəm deyəndə ayağını nəzərdə tutursan? Yox, üzr istəyirəm. Aha. Övladım. Hə, bildim. Cinsiyyət orqanlarını, buyur. Sonra. Cinsiyyət orqanım, bəli. Ha. Toka verirdilər, özü su tökərək. Suyu tökürdülər üstümüzə, pis vəziyyətə qoyurdular. Başımızı vedriyə soxurdular. Məni şəxsən. Başımı vedriyə soxurdular. Boynuma al deyənə. Nəyi boynuma al? Necə boynuma alım? Kimi deyim üstünə yıxılım ki, bu işi görüb. Görməmişəm axı mən kimin yalanından yalan danışım. Hətta orada belə bir işlər oldu. Deməli, gizir var idi orada. Orada, mənim gözüm görə-görə, mən görürdüm onları. Orada gizir var idi, tankçı idi. 057-nin deyəsən, 157-nin deyəsən gizir idi. Oğlu da maxı idi. Oğlu maxı idi. Oğlunu öz atasının başına, üstünə yanı mındar atdılar. Orada. Mən gözlərimi şahid olmuşam. Sən orada həmin hadisədə olmuşsan sən orada? Bəli, orada həmən hadisədə mənim gözlərimi açdılar, gözlərimi. Bir neçə adamın gözünü açdılar orada. Bir neçə adamın gözlərini açdılar, boynunuza almasanız bu vəziyyətə düşəsiniz. Yəni, konkret bu vəziyyətə düşəsiniz. Yəni, belə olacaq. Axırız bundan oca yaxşı olası deyil. Biz də dedik ki, yəni bizim əgər günahımız varsa, orada da demişəm, şikayətlərimdə də bildirmişəm, prokuraturiya da bildirmişəm, tərtərə də... Bir dəqiqə, gəlb çıxacaq prokuraturiya. Tələsmə bir dəqiqə,
Vay vay, başımız qatışır. Saat Bakıda 12'nin yarısı da. Əziz vətənlər, xahiş edirəm, bəyənmə yaddan çıxmasın. Çalışın bu günləri bəyənməni 4-5 min eləyin ki, çünməsa YouTube bunu paylaşsın. Bir də əgər yorulmamışsınızsa davam edək. Dilqəmlə bu gün bitirək söhbətimizi. Dilqəm bəy, yorulmamısan sən? Xeyr. Tamaşaçılarımız necə? Yorulmayıblarsa davam edək. Mən səhər tezdən onsuz da buradayım. Saat 8-dən kompüterin qabında oturmuşam. İndi düz saat, düz 12 saat tamam, 12 saat yarımdır. Allah ömür versin sizə. Səninlə bayaq danışanda da bizdə indi nə vaxt danışmışıq, o vaxtda durmamışıq hələ. Ayağa elə bax oturmuşam burada. Bu gün səhər tezdəndən biz Türk çeşməsi ilə bağlı dostlar. Bilirsiniz ki, Turana gedən yolla əlaqədə bizim bir proyektimiz var. Mən o tədbir müəyyən texniki məsələlərini həll edirəm, aparıcılıq edirəm. Türk dünyasının birliyi ilə bağlı. Sübh tezdən saat 8-dən yəb oturmuşam burada. Demək ofisdə saat Bakı vaxtı ilə ardıca 1-də o məclisi, konferansı çəkirik. Ondan sonra o montaj edirəm, hazır edirəm, artıq yerləşdirmişəm, baxa bilərsiniz. Ondan sonra Dilqəm bəylə söhbətlərimiz olubdur. Dilqəmdən qabaq Nemət bəylə 2 saat yarım söhbətimiz olubdur. Sonra Dilqəmlə söhbətimiz olubdur. Yəni bütün günü mən burada işləmişəm. Hər halda mən qurban olum Allaha, Allaha yalvarıram ki, bu tərtər məsələsini, bu baş verən bu cinayətləri sona çatdırana qədər mənə can sağlığı versin, səbir versin. İnşallah verər. Siz də yorulmamışsınız, hamı davam yazır, hamı davam yazır. Dilqəm, belə eləyək. Buyurun. Əvvəla, sən özün də biləsən, bəyət dedim də, bəzi adamlar ona görə əli qolu açılır, işlədirlər ki, onlara kömək lazımdır. İşgəncə verənlərə kömək lazımdır. Onlar özləri o işləri eləməyə ar bilirlər özlərinə. Ona görə açıblar sizin qollarınızı və hərdən də gözlərinizi açıb sizə o işgəncəni, meyitləri, yaralıları göstərirlər ki, qorxusunlar, vahiməyə salsınlar ki, sizlə danışasınız. Amma sən axıra qədər deyirsən, heç kəsin adım vermədin, elə mi? Xeyr. Və sonra sən necə canını qutardın orada? Necə oldu ki, sən oradan o boyda işgəncə elektrik verdilər, suda boğdular, döydülər, bədənində 1000 dənə xəsarət. Sonra necə oldu ki, sən oradan buraxdılar? Buraxdılar. Niyə buraxdılar? Məni niyə əlimi qoluma açıq qoydular? Niyə məni 703-dən gətirəndə Fərzəliyev Elmura su verdim, təzdəndən məni bağladı, döydü axtı ora. Sonra birisi gəldi, bunu kim bağlayıb, niyə bağladınız deyərək götürüb əl qolumu təzdən yenə açıb məni buradan aparan. Yəni mən bu şeylərdə hələ də biraz şok qalmışam. Niyə? Deyirəm, bəlkə də bizim uşaqlardan olub. Mən belə deyək də, kənarda qalan birisi kimiş, mənim üstümə çox elə düşməyərək, beləncə, ya özüm-özümə həmişə belə təskini tapmışam ki, ay Allah, Allah mənim üstümdə kimisə gəzdirir. Mən sənə deyim mi, mən bir sirri açım mı sənə? Buyurun. Dostlar, əsən vətənlər, o işgəncə verənlərin arasında olan bir nəfər, mən bunu neçə vaxtı demirdim ki, bir dənə onu axtarıb taparlar hikmət korpusda olanda. 2 ay bundan qabaq mənə xeyli məlumat veribdi. Dedi, mən orada bəzi uşaqları görürdüm, tanıyırdım. Bəzdən de şəxsən tanıyırdım. Hətta deyib, bəzən özüm onu verin mənə, onun mən anasını ağırlatacağım deyə onların əlindən alırdım. Bəli. Çəkirdim ney qırağa. Olur. Çəkirdim ney qırağa. Çalışırdım ki, onları o zülümdən xilas eləyəm. Bəzilərinin gözünü açmağa olur təklif eləyirdim, neyin eləyirdim. Bir çoxlarını orada xilas eləməyə çalışırdım. Və da deyib başa düşürdüm ki, orada elə bir şərait yaratmışdılar ki, bilsəydilər ki, mən özüm onlara kömək eləyirəm, mənim özümü dəxə salacaqlar o vəziyyətə. Amma deyir, orada mən görürdüm, mənim kəşfiyyatçı dostlarım var, mənim rayondan tanıdığım adamlar var, kətlərim var, görürdüm onları. Mən deyə onları xilas eləmək üçün. Bəzən deyə gəlirdim, özüm göyə onları vururam. Söyə-söyə, biyədə, tək onlar vurmasınlar. Tək onların əlinə düşməsin bu adamlar. Birini çəkirdim ora, birini çəkirdim buza, dartırdım ora, bu göyə aparım başqa ağır işgəncələrə. Deyə bir gün gələcək,
onların hamısı bir-bir məni tanıyacaq ki, mən nə pısıldamışam onlara, nə demişəm onlara və nəyə görə başqasının vurduğu şırang, dəmir, taxta mənimkindən 10 dəfə ağır olub. Mən de o vəziyyətdə, o şəraitdə, qurban müəllim, bu əlimdən gəldi. Onda mən yadıma Sərdar Cəlaloğlunun başına əzizən vətənlər gələn bir hadisə düşdü. Bir şey bilərsiniz, mən bunu nə dedim indi? Azərbaycan polisində, Azərbaycan ordusunda o qədər ləyaqətli, o qədər qeyrətli kişi qardaşlarımız var, onu mu bilsin? Sərdar bəyi vaxt həbs eləmişdilər. 2003-cü il seçkilərində Bantizm idarəsində ona işgəncə verirdilər. Mən həmin gecə əgər Vüqar Xasiyevi vəkil kimi ora göndərə bilməsəydim, yəqin ki, Sərdar Cəlaloğlu şikəst edəcəkdilər. Vüqar bəy gelib görüşüb, vəkil olan yadınızda qalsın, dustağı döyməyə cəsarət eləmirlər. Namuslu vəkildən söhbət gedir, satqınlardan yox. Prinsipal vəkilin müdafiə elədiyi dustaq döyülə bilməz, onu hamı bilsin. Vüqar Xasiyev getdi gəl dedi ki, Vüqar bəy, Sərdar bəy gələndə ayağı böyle şişmişdi və yediyə bilmirdi. Sonra Sərdar bəy özü danışır ki, deməli bunu otururlar tabletkə belə, ayağı adamı bağlayırlar aşağıda, itəlirlər arxası üstə, ayağı göydə qalır belə. Və dubinka ilə başlayırlar ayağına vurmağa. O qədər vururlar ki, bütün axı sinirlər gedib orada düyünlənir dabanda, şeyləşirsən. Bütün əsəblərin körlanı ora vuranda beyni elə bir ki, iynə batırırlar. Sədər bəy deyir ki, biri ayağıma elə vururdu ki, hər dəfə dəyəndə beynim silkələnirdi. O birisi ayağıma isə vuran, söyürdü məni, gətirdi möhkəm bir də baxdı ki, asda belə yavaşlara qoyurdu ayağıma. Baxın ha, iki ayağın ikisini o qədər vurublar, biri ki, bu boyda olmuşdu, amma o birisində yox. Orada o polis işçisi, deyir mənim bağışla, mənim əlimdən bu gəlir. Bu başqa yolum yoxdur. Ona görə də Dilqəm, sən orada xilas edən adam, birazdan yəqin ki, indi bu isimdə başlayandan sonra onu sən özünü tanıyacaqsan, görəcək, o sənin çox yaxın, sənə hörmət, sənə yox et tək sənə. Sizləri hamısını tanıyan, sizlərə görə özünü ölümə risk girib atan çox ləyəqətli, şərəfli bir zabitimizdir. Mən buradan da onu salamlayıram, təşəkkümü bir daha bildirirəm. Və onun sinəsində o qədər məlumatlar var ki, o da gözləyir, lazımı adımlar atılsın Elmar kimi. Bu dəqiqədə xidmətdədir, gəlib nə lazımdır ifadə verəcək. İndi, deyirəm, belə danışaq. Səni döydülər, söydülər, işgəncə verdilər, gördüklər, səninlə söz ala bilmirlər. Səni ayın nisəsində buraxdılar. 30-u idi səhv eləmirəmsə. Mayın 30-u? 30-u. Bəli. 28-i... Yox, 28... 25-i döyülmə dayandı. 25-i gün orta... 25-i gün orta saat 12-də dayandı döyülmə. 25 mayda işgəncə durdu. Bəli, mənim yadıma gələn odur. Niyə? Yəni 708-də. Səncə işgəncə niyə durdu? Nə baş verdi ki, durdu işgəncə? Orada mən ucundan qurulandan bir yüngülvari bir pagon rütbəli adı eşitdim. Rütbəli. O orada ölmüşdü mü deyək, canı çəkirdi mi deyək, işgəncə vəziyyətində idi deyək, nəsə belə acınacaqlı bir vəziyyəti var idi onun. Aha. Həmən o polkovnik olubdu, bilməm kim olubdu. O öləndən sonra səhv eləmirəmsə belə bir hadisə gəldi. 25-i saat 12 idi səhv eləmirəmizə. Bir nəfər girdi içəri, dedi döyülmə bağından dayansın. Beləncə bir söhbət oldu. Demədilər, ha, nə üçün oldu, nə qardı. Rostum mən böyrərindən gecəndə ucundan qulağından eşidirdim. Dedilər ki, döyülmə qanunla dayandı. Bəli, döyülmə dayandı. Belə bir söz dedi. Mən o anına başladım, yenə də əlim qolum açıqdı. Yenə də başladım bunların yanından keçəndə biraz yavaşladım ki görüm bunlar nə məsələdir, nə əcəb dayandıdır, kim uşaqlara sevincərək verim də bir sevinsinlər, pis vəziyyətdə olan var,
Şoka düşen o bir hayır zincirine şükür dayandı. Sevindin şahsın. Eşiden kapının ağzında olan ne kadar adam vardı eşittiler. İçeride kotakta döyenler de vardı. Çıktı çöle. Sö. Dayansın dayansın. Dayandırıldı. O günden bu güne hani el vurulmadı. Neyinki mene neyinki orada. Orada ben gördüklerimi deyirəm. Ha? Başka yerlerde de var idi. Dilgan, Dilgan, bir şey diyeyim ben sana. Ayın 25 mayda sen olduğun yerde işçiler dayandırılıp ama iyun ayının 16'sında ahırıncı ölüm faktı var. Ben oradan çıktığım ayın 30 olup. 30 mayda sen çıktın. Seni kim bıraktı ve hansı adına bıraktılar? Hara seni bıraktılar? Kim apardı seni? Mene yok, tek mene yok. Mahilleri düzdüler. Aha. Elimize bir tane ağ kağız verdiler böyle. Dediler bunu aparıp verirsiniz temizlik kağızıdır. Verirsiniz komisarlığa vayni biletinizi götürürsünüz. So. Dedik bəs bizim telefonumuz, bəs bizim sənətimiz, vəsiqəmiz və bunlar. Dedi gedin hamısı əlbissədədir. Geldim ben de verdim C'ye sənəti ağ kağız vermişdiler. Bırakılmam barədə belə bir sərəncam var. Verdim komisarlığa, komisarlıqdan da mənə heç bir cavab verilmədi. Ha, qoyun bura, qoyun bura, ha, yığıldıq. Bir neçə nəfər idi uşaqlar. Yığıldı, qoyuldu ora, çıxdım, gəldim. Aydın. Gəldim evə, tərtərə. Hətta yolda dədəmə zəng elədim ki, gəlirəm. İnanmadı. İnanmadı. Ondan, nətə deyim, şoka düşmüşdülər, yoxsa nə idi, başqa sözü eşitmişdilər. Qayıt dedi ki, həqiqətdir bu söz, yoxsa mən yuxu görürəm falan, dedim, yox, gəlirəm, yoldayam. Filist görün nə baş verir. Məni məzuniyyətdən qaydanda hərbi hissiyə aparmayan adam zəng eləmişəm ki, mən bıraxıldım, məni gəl götür Mingəçevirdən. O insan elə bir samolyotlə gəldi. Kanalın üstü var, əli siqnalda, avar indi yana-yana. Geldi bir tane rısnoy, otur konuşu, otur, muac, muac, kucaklaştı. Dedim, ben beni aparmırdın. Derdi, Dilgəm, incimeyim, ben taksiyem. Çok şeyler eşitmiştim. Çok şeyler. Üzürlü sahip, bağışlayın bizi. Yani bizim size karşı, belə deyək de, çok satmışdılar. Çok biz. Dilgəm, şimdi bazı... Mən o cür ola bilərim. Başa düştüm, sağ olsun. O taksi sürücüsünü buradan salamlayırıq. Dilgəm, indi bəzi suallar verəcəm. Qısa-qısa xahiş edirəm. Hə yox, hə yox cavab ver. Olar mı? Buyurun. Mümkün qədər yəni çalışaq qısa cavab verəsiz. Əsən vətənlər, dəyərli dostlar, xahiş edirəm. Bəyənin, paylaşın. Abunə olmaq yaddan çıxartmayın. Və kanalımıza da maddi dəstəyinizə əsirgəməyin. Sizlərin köməyinə böyük ehtiyacımız var. Mən əsən vətənlər bu kompüteri mütləq təmir elətdirməliyəm. Bu kompüterə yeni-yeni hissələr almalıyam. Dostlar, xahiş edirəm, kömək eləyin. Neçə uşağım var? 2. Allah saxlasın oğlum, toylarına gələk. Neçə gün həbsdə oldun? Ayın 4-ü getdim, 30-u bıraxıldım. 26 gün. Ayın 4-ü, 30-u, 26 gün. Həbsdə saxlanmağınla bağlı məhkəmə qərarı var mı? Yəni, səni nə vaxtsa məhkəməyə yani çıxartmışlar mı ki, sualıma diqqətlə qoyulğaz, bu suallar və cavablar beynəlxalq təşkilatlar üçündür. Mən söhbətimizin bu hissəsini təqdim eləməliyəm lazım orqanlara. Sən dedin ki, 26 gün səni həbs edib saxlayıblar, azadda məhrum ediblər. Deyirəm, bunun üçün səni nə baxsa may ayının 4-dən başlayaraq məhkəməyə çıxartdılar mı ki, hakim qarşısında bu adam həbs olunmalıdır? Məhkəmə qərarı oldu mu? Xeyr. Olmuyor. May ayının 4-dən sən saxlanılanda sənə hüquqların izah edildi mi ki, sən bu andan etibarən vəkil tuta bilərsən, valideynlərlə görüşə bilərsən, vəkil tutmaqla bağlı, özünü müdafiə etmək hüququn var, izah edildi mi? Hayır, bir nəfər orada var idi, bizi 25-i, 26,
25'i döyürmədən 26 ya 27'si idi. Adama 5 saniye 5 saniye telefonla danışmağa qoydular. Tələsmə, gələcəyəm bura. Tələsmə, tələsmə. Mənim suallarıma diqqətlə qulaq as. Hə ya yox. Hə yox, əlavə izah eləmək istəsən də eləyərsən. Dedin ki, sən tutulanda ayın 4-də hüquqların sənə izah edilmədi, deyilmədi ki, sənin vəkil tutmaq hüququn var və s. və s. 26 gün həbsdə olduğun müddətdə vəkilin oldu mu? Əgər sənə şərait yaradılsaydı, vəkil tutardın mı müdafiə olunmaq üçün? May ayın 4-dən başlayaraq. Bəli. Vəkil tutmaq üçün və yaxud da ən azı yerini demək üçün valideynlərlə telefon əlaqəsi saxlamaq üçün may ayının 4-dündə tutulduğun gündən etibarən sənə şərait yaratdılar mı? Sən valideynlərlə zəng edib danışdım ki, may ayının 4-dündəki ata məni saxlayıblar, mən filan yerdəyəm. Bir dəfə. Ayın hissəsində. O da döyülmə dayana, 25-i döyülmə 27-si 2 gün sonra oldu. Mən sualımı bir də təkrarlayıram. Qanundan əslən vətənlər, hamı qulaq alsın, bütün zərər çəkmişlər. Bu sualı İlham İsmail ilə mən hamıya veririk. Bu suallara cavabı düzgün vermək olduqca vacibdir. Bunlar hamısı Avropa Şurası üçün, Avropa Məhkəməsi üçün çox vacibdir. Sualım belədir. Qanunla sənin saxlandığın andan etibarən o harda olman barədə valideynlərinə xəbər vermək müstəntiqlərin vəzifəsidir. Sənin də hüququndur ki, saxlandığın andan etibarən vəkil tutasan və evinə zəng edib yerini bildirəsən. Dedin ki, vəkil tutmağa sənə imkan verməyiblər. İmkan versəydilər, vəkil tutardın, müdafiə olunardın. Ayın 4-dündə ailə üzvlərinə, həyat yoldaşına, atana, anana zəng eləməyə şərait yaratdılar mı? Xeyr. Xeyr. Sənə şərait yaratsaydılar ki, yerini atana, anana, həyat yoldaşına demək istəyirsənmi, zəng eləyib deyərdin mi valideynlərinə ki, ata, ana, həyat yoldaşım, mən filan yerdəyəm? Deyərdim bir tədbir görsünlər deyənə. Deyərdim, narahat olmasınlar. Orada olduğu müddətdə hərbi prokurorluğun əməkdaşlarından kimsə səni dindirdi mi? İzahat aldı mı səndən? Bəli, alıblar. Kim? Müstəntiq adı soyadı. Xeyr, bilməmişəm amma kimdir, nəçidir. Bəs nə bilibsən ki, səni dindirən hərbi prokurorluğun müstəntiqidir? İzahat alanda hərbi polis, hərbi prokuraturanı işçiləri tərəfindən getdim, içəri girən kimi dedi ki, hərbi prokuraturadanıq biz, nə var, nədir, onu düzgün danış. Mən onu... orada nə danışmışdım, nə demişdim, orada yazdım, təzədən yenə mənə qaytardılar, gətdilər. Ona görə deməlisən... Üç dəfə belə bir hal baş verir. Üç dəfə? Təkrar-təkrar. Bəli. May ayının 4-dündə saxlanmışdın. O üç dəfə nə vaxta qədər davam elədi? Hərbi prokurorun adından belə deyək, sənə çağırmaq ayın hissəsi nə qədər davam elədi o üç dəfə? Demək, 708-də olanda getmişəm həmən o sorğuya, belə ərzə sorğusuna da cavab, sual cavaba. Hı. Ayın 4 mayda 19-u, 20-si belə bu iradələr olardı. Deməli, 4 maydan, başa düşdüm, 4 maydan 20 maya qədər 3 dəfə səni aparıblar bir adamla, bəzi adamların yanına, onlar özlərin sənə hərbi prokurorluğun müstəntiqi kimi təqdim ediblər, səndən soru sual ediblər, elə mi? Bəli. Düzmü başa düşdüm? Bəli, bəli. Təşəkkürlər. Orada sənə saxlayan adamlar izah eləndilər mi ki, sənin şikayət etmək hüququn var yuxarı orqanlara, əgər saxlandığı şəraitdən narazısansa, sənə işgəncə verilirsə, sənə döyürlərsə, söyürlərsə, alçaldırlarsa, sənin şikayət eləmək hüququn var. Sənə bunu izah etdilər mi? Xeyr. Xeyr. Sənə yuxarı orqanlara, prokurorluq orqanlarına, kiməsə ərzə şikayət yazmağa şərait yaratdılar mı?
Hayır. Sənə şərait yaradılsaydı, sənə kağız qalan verilsəydi, yəni yazmaq şəraiti imkanı verilsəydilər, sən şikayət edərdin mi prokurorluğa, nə bilim, prezidentə, müdafiə nazirinə ki, mənim başıma boynu açırlar, durdurun bu şeyi, mənə kömək eləyin. Şikayət edərdin mi? Bəli. Cənab prezidentə şikayət edərdim, bəli. Ayın 20-30 səni buraxdılar. 30-undan sonra sənin başına açılan bu müsibətlərə görə sən harasa bugünə qədər şikayət vermişsən mi ərizə ilə ki, məni döyüblər, mənə işkəncə veriblər, mənim cinsiyyət orqanıma toka veriblər, dişimə toka veriblər, məni alçaldıblar, təhqir ediblər, ailəmə zülüm veriblər, mənəvi işkəncə veriblər. Harasa şikayət eləmişsən mi? Xeyr, bir dənə prokuratura da var, kağızımız hələ də var. Yəni indiyənə kimi də var. Məni get-gələ saldılar, bir xeylə getdim, gəldim, sorğu, sual. Bir dəqiqə, diqqətən xahiş edirəm mənə qulaq as. Sən deyirsən ki, mən sənə sualımı başa düşdün sən ümumiyyətlə. Sualım belə oldu ki, əvvəl sualımı dinlə. Sonra fikirlər cavab ver. 30 mayda sizi buraxdılar. Sualım belədir. 30 maydan bu günə qədər, bu efirə çıxana qədər, dünənə qədər, bugün səhərə qədər, sən Respublika prokurorluğuna və ya hərbi prokurorluğa və ya hər hansı inzibati orqana, prezidentə, dövlət təhlükəsizlik xidmətinə, BMT-yə, Roma papasına şikayət ərizəsi yazmışsan mı ki, ey insanlar, məni 2017-ci ilin mayın 4-dən 30-una qədər saxlayıb məni döyüblər, işkəncə veriblər, başıma boyunlar açıblar. Belə bir şikayət ərizəsi yazmışsan mı derim arasa? Prokuraturaya yazmışam. Nə vaxt hansı prokurorluğa? Haradasa bir 4 ay olar. Başa düşmədim. Sən 2017-ci ildə işkəncəyə məruz qalırsan, oğlum, sənin başına bu qədər müsibət gəlir, sən şikayət ərizəsini 4 ay bundan qabaq yazıbsan, niyə? Niyə vaxtında şikayət yazmamışsan? Heç ara əlim çatmadı. Deməli, mən oradan çıxdım, 2 ay sonra Azərbaycan Respublika Hərbi Prokurorluğuna mən çağırdılar. Həmən bu əskərimlə bağlı bəyax dedim sizə, deməli, təhvil verib postu düşdüyüm əskərimin zatvoru, silahın zatvoru deyilən bir şey var. Çaxmağı. Bilirəm. İtib, təzdəndən məni ora çağırdılar Azərbaycan Respublika Hərbi Prokurorluğunu. Bura Bakıya, gölün yanına. Getdim ora, orada da nə tər danışmışam elə. Mənim eşindən xəbərim yoxdur, filandı, beşməkandı, belə. Nə cür orada var o da elə? Qaytı baxdı, qaytı ki, nə oldu, orada nə var elə burada da mən danışırsan ki? Düdüm başa düşmədim, nə var onu danışıram da, cənab polkovnik. Beləncə bir polkovnik idi, isimliyi zadı yox idi üstündə. İsimliyi yox idi. Mən orada ərzəni yazdıranda da demişəm ki, getdim orada mənə bir nəfər qarşıladı, mənə isimlik yox idi amma, bilmədim kim idi amma, rütbə üstündə idi. Bir polkovnik reytmanı. Nə oldu, onun axırı nə oldu o işin? Heç nə, əskərlərim gəldi üzümə dirənməyə, göməni gətirirlər ki, əskərlər üzümə dirənsin. Bu hadisələr qıtarı var, hadisələr qıtarı. Məni get-gələ salıblar şeydə, Azərbaycan Respublika Hərbi Prokurorluğunda, burada gənclikdə gölün yanında. Əskərlərim biri bir gün gəlir, ikisi sabah gəlir, mən də Bakıdayam, marşrutda işləyirəm. Bu milli qəhrəman İbad Hüseynovun marşrutunda, 26 nömrəli marşrutda. Burada işləyirdim. Yolda dururdum, dispeçer çağırırdım ki, gəl filan yerə. Hətta Elnur Fərzəliyev də görmüşdü mənə orada dispeçer işləyəndə. Dedi, Allah bunların bəlasını versin, bizləri görünə günə qoydu. Dedi, mənə şükür, şükür Allah məsələ. Nə oldu, o işin axırı nə oldu? Bəs sənin əskərləri gətdilər, qoydular səni zova? Ki, güyə ki, əskərlərim dirənsin ki, Rüstəmov Dilqəm satvoru Erməniyə satıb. Səndən əl çəkməmişdilər, səndən əl çəkmədilər, sənə təzədən torba tikirdilər.
Bəli. 2017 Bəli. bir dəqiqə. 2017'nin mayın 17'den 30'unda çıkmıştın. Bu dediğin hadise ne vaxt olubdu? çıkmıştı. Bu hadise oldu. Demek bir hafta evde kaldım Tertel'den. 10 gün. 10 gün bitti. Geldim Bakı'ya, işe düzeldim. May, April. April'in 10 17'si galiba. Böyle 15-20 gün üstünden geçmişti. April Hadise nedir? 15-20 gün. May, iyun ayı. April bakayım. İyun ayı. İyun ayında İyun seni ayı tezden İyun ayında seni tezden 17. çağırmışlar prokurorluğa. Bəli. Gittim hatta ben orada askerlerim bir gün ikisi gelirdi. Sabah üçü gelirdi. Bir gün biri gelirdi. Ben de her çağırdıqsa gelirdim gelirdim. Gelirdim Soruşuram ki gelirdim. o iş dedim neyle neticelendi sonda? Heç ne askerlerim heç mənim üzüme direnmedi. Yani o hak böyle bir şey yoktu. Məni tək salırdılar. Təzdən əsgəri gətirirdilər. Məndən soruşurdular. Sən əsgərinə necə olmusan? Və bu şeydən sənin xəbərin var ya yox? Dedim yox. Xəbərim yox. Məni salırdılar bu üzə. Girirdi əsgərim. Mən əsgərimi görürdüm. Əsgərim məni görmürdü. Mən əsgəri görürdüm girdiyini. Amma əsgərim məni görmürdü. Girirdi, danışırdı ki, Rüstəmov Dilqəm belə bir şey olmuyor, onun bir işten haberi Oğlum yoktu. başa düştüm ey Dilgem. Mənə qulaq as. Vaxtımız az. Gece saat 12'de artık Bakıda. Deyirəm ki o işin sonu necə oldu? Qurtardı. Ya gətdilər, üzləşdilər. Sonra ne oldu? Yok, tardı iş. Sonradan iş maraqlanan olmadı ki sen hara gittin, ne iş gördün, ne vardın, heç ne. Sanki öyle bir bu iş olmuyor. İndi qulaq Belirli bir as. şey. İndi qulaq as. Senin bu danışdığının mənim verdiğim sonra ne adiyatı var? O ne məqsədlə bunu danışırsan bayaqdan? Mən sualı sənə verdim ki, səni 2017-ci ilin may ayının 30-unda buraxıblar. Sən artık azad insansan. Harasın gedə Bəli. bilərsən, vəkil tuta bilərsən, ərizə yaza bilərsən, şikayet edə bilərsən. Niyə 2017-ci ilin may ayının 30-undan bu günə qədər, 4 ay bundan əvvələ qədər şikayet yazmamışsan? Bu sualım mənim belə oldu. Niyə yazmamışsan deyirəm. Ne bileyim. Geçen ne bileyim. Yazmamışım. Onda ne şikayet yazmışsa 4 ay bundan qabaq? İndi belə qərara gəldi ki, yani bunun nava hakimi biz döyüldüyümüzü, işkəncə çəkən biz, qorxan biz. Niyə? Neden Qərara gəldim ki, korkurdun? yani Bir dəqiqə. Bir dəqiqə. oradan bizi çıxanda şəxsən kiməsə deyilib deyilməyib bilmirəm. Mənə deyildi ki orada Aha. bu kağızı götürürüz verirsiniz vayankamada. Vayankamada sizə vayanlı bileti verəcək. Sizə kim nə soruşsa, kim nə deyilsə sizə heç nə olmuyor. Başınıza problem açmayın. Belə bir söz deyildi. Şəxsən mənə deyilib. Kim deyip sana? Ben de geldim evde anama dedim. Kim sana demişti onu? Hemen orada bize kağızı verip bırakan adamlar. Tanıyorsan mı onları? Hayır. Hayır, tanımam. Hemen kapının ağzında, 708'de kapının ağzında. İndi oğlum Bize sana bir kağızı sual verip vereceğim bırakanlar. ama bir ben senin atan yerindeyim, emin yerindeyim. İncime benden. Ben bu sualı Başım sana ağrısın. vermeliyim mütlak. Sen bir Azerbaycan kişisin. Seni esassız olarak, haksız olarak kimse tutur aparır. Seni döyür, söyür, cinsiyet organına tok verir. Dişiva tok verir. Başı başı suda boğur öldürür. Alçaldır, təhqir edir. Kangada vesaire vesaire vesaire. Sonra deyir ki, şikayet edersen sen yeni döyeceğim. Sen çıksan azadlığa 4 ildir şikayet edemirsen. Ben bir kişi olarak seni başa düşebilirim oğlum. Tek seni yok ha. Bütün bu zarar çekmişleri. Ben anlayabilirim. Sen ben özümü koyarım senin yerine. Açık diye ama bilsin. Şahsen benim başıma böyle bir şey gelseydi. Ben çıkıp ilk fırsatta mütlak kısa alacaktım. Mütlak. Ya da en azı gelip şikayet edip talep edeyim. Ya ki beni dövdüler. Ben bugün gözüm satmıyor kısa almağa. Silahım yoktu. Korkuram ve tekem neyim neyim neyim. Min tane.
Amma şərt eləyərdim mən. Siz nə qisas almağa cəhd eləmişsiniz, nə də qanunun gücündən istifadə eləməyə istəməmişsiniz. Niyə? Şərt eləməyə sənə nə mane olurdu onu? Deməli, sənə də xox gələ bilər ki, bax ha, şikayət eləsən başı oynasacaq və sələn. Buna görə şikayət... Nədən qorxurdunuz siz? Sizi qorxudan nə idi? İstəyirəm onu danışarsınız, mən başa düşürüm. Xalq başa düşsün, anlasın millət ki. Sizi necə qorxuduqlar ki, bu boyda kişini, 2000, 5000 adamı? Nə ilə qorxudular ki sizi? 3 il lal kar gözlədiniz, nə ilə qorxudular sizi? Mən bunun sirrini bilmək istəyirəm oğlum. Niyə sustun? Niyə? Onu deyin, Ali Şahınla qorxudurdular adam. Nə ilə qorxudurdular? Uşaqla, valideynlə. Nə deyirdilər ki? Bu söhbət çıxıb haradasa deyirsəniz ki, bizə belə olub, elə olub. Yəni sizin vəziyyətiniz acınacaqlı olacaq. Siz vəziyyətlə düşərsiniz, belənçi bir vəziyyətlər. Yenə qaydasız bu vəziyyətlərə. Ona görə qorxub danışmırdın? Bəs indi niyə danışırsan? İndi də özü, nə bilim, ırdayam ki, navağa kimi danışmayayım, navağa kimi, də özü boğuluram. Mən xeyli danışdım, bir üzr istəyirəm, xeyli rahatlıq tapdı üçün, xeyli rahatladım. Dəhşət dərəcədə rahatladım. Sizi bugünə bu vəziyyətə salanı Allah lənət eləsin. Lənət eləsin Allah. Bir şey ki, mənə orada üzr istəyirəm. Körpə qızımla imtihana çəkir ki, sən qızını gətirəcək bura. Bir müsəlman kişisi olaraq, bir müsəlman Azərbaycanlı olaraq, Azərbaycanlı hərbiçiyə, Azərbaycanlı bir maskalı, o da bizim hərbiçimizdir də, o da o xalqa qulluq edir də, biz də cənab prezidentin əskərləriyik, o da bu cür vəziyyətə salar da adamı. Niyə deyirdi? Səbirli ol oğlum, səbirli olun, tezliklə sizin başınıza bu oynatanların hamısının başına oynatılacaq. Bir də səbirli ol oğlum, möhkəm ol, oldu. Təşəkkür edirəm, çox sağ ol, sağ ol ki, kişi kimi hər şey danışdın. Mütləq yadında saxla ki, uşaqların toyu olanda mənə çağıracaqsan, gəlib sənin uşaqların toyunda oynayacaq mən. Mən yaxşı rəqs edirəm, onu biləsən. Uşaq vaxtında mən toylara gedib, bir də rəqs edirəm, pul qazanmışam. Uşaqların toyunda mütləq oynayacaq. Bütün xoş günlərinizdə Allah sizə dar gün qismət eləməsin, yanınızda olacaq. Bir şey bilin, dövlətinizə güvənin. Xalqınıza güvənin. Siz tək deyilsiniz oğlum. Siz tək deyilsiniz, tezliklə də bu alçaq gədələr cəzalarını alacaqlar. Amma səndən xahiş edirəm. İlham Aslanoğlu ilə təcili əlaqə saxlayırsan, İlham Aslanoğlu sənin əvəzindən sənə ərzə yazdıracaqdır baş prokurorluğa. Sənin zərər çəkmiş kimi tanınmağından bağlı ki, sənə dindirsinlər, sənə dövlət borcudur ki, kompensasiya ödəsin, 100 minlərlə sənə pul ödənməlidir, sən vəzifənə qaytarılmasın vəkişinə və sənə bu işgəncəni verənlər mütləq cinayət məsuliyyətinə cəlb olunub cəzalanmalıdırlar. Oldu mu? Təşəkkürlər, gecən xeyrə qalsın. Sən dincəl, mən hələ tamaşaçılarla bir söhbət edəcəyim. Oldu? Sağ ol. Sonra görüşəcəksən, hələ saxlayacağım mən səninlə.